30 ildən sonra Allahın izni ilə, Allahın köməkli ilə biz Şuşa şəhərindəyik. Bu döyüşdə iştirak eləmək böyük bir şərəfdir bizim üçün. Nicat həməşə öz vətənin sevib, vətənindən sarı deyir, gedəndə bir söz dedi, dedi ya şəhid olacam, ya da torpağımızı ermənilərdən azad eləyəcəm. Cəllabaş Ərlayın komandana könüllü olarak döyüşlərə qatılmışam. İlk döyüşümüz Füzuli rayon istiqamətində düşmənin beton postu adlanan postundan başlanıb düşmənə ağır zərbələr indirmişik. Sonra isə Tuğ kəndində Tuğ əməliyyatında iştirak etmişik. Ondan sonra Salıq kəndi əməliyyatında iştirakını döyüşləri etmişik. Düşmənə ağır zərbələr indirmişik. Şuşa məscidində Azərbaycan bayrağı dalğalanır. Təbərizin Şuşa şəhərinə. Qoy bir söz çatdırım qardaşlarımın adına. Şuşada Əlbəyaxa döyüşündə oldular. Əlbəyaxa döyüşündə. Orada da silah yox. Əlbəyaxı ilə o Şuşanı çox çətinliyi ilə alıbdılar. Mən həqiqətən də sevinirəm. Bir valideyn kimi fəxr eləyirəm öz oğlumla. Vətən keşiyində o cür igidliyi göstərdi. Hal-hazırda da vətən keşiyində durur. Qismən səfərbərlik başlayan gündən o bir stəkan çayın da axıra qədər içmədi. Tələsik hərbi samsarlığa getdi. Dedi, hökmən getməliyəm, hökmən. Vətənin bu günündə, dar günündə evdə oturmaq olmaz. Ən əsası da Şuşa, baş tacımız olan Şuşanı alanda çox qürurla bizə onu təqdim elədi, çox sevinclə təqdim elədi. Biz də onun sevincinə qoşulduq, sevinc göz yaşlarımıza qərq olduq. Mən də Nicatla fəxr duyuram, mənim belə bir qardaşım oğlu var, belə bir vətənpərvər qardaşım oğlu var. Nicat 2016-2017-də də ermənilərlə üzbəyüz olub, düşmanla üzvə dəyənibdi, düşmanla mübarizə aparıb, hərbi xidmətində də. Nicat ona görə deyirdi ki, mən üçün erməni, yəni boş şeydir, yəni ermənidən qəti qorxmuram mən. Nicatın həmişə oradan komandirlərindən də zənglər gəldi ki, Nicat gözəl əskərdir, gözəl qəhrəmandır, düşmana layiqli cavabları verir. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Qarşı olsun Azərbaycana.